Qorxunç statistika. Mariupolda 3000 dinç sakin öldürülüb. Makar kampaniyası martın 21-nə Irpin, Mariupol və Çerniqovun real durumunu əks etdirən peyk şəkillərini dərc edib. Kosmosdan çəkilən kadrlar Rus işğalçılarının yaşayış məntəqələrini hər gün ateşə tutmasının nəticələrini əks etdirir. Irpinin mərkəzində inzibati binaların və yaşayış massivinin yanında iki yanğın aydın görünür. Tüstü məktəb binasını və gölün yaxınlığındakı yaşayış massivini də bürüyüb. Mariupol əslində Rus qoşunları tərəfindən məhv edilib. Merin Mavini Sergey Orlovun sözlərinə görə şəhərdə bir dənə də olsun bütün mülki bina qalmayıb. İşğalçılar artıq 3000-dən çox dinç sakin öldürüblər. Yemək və su çatışmazlığı var. İnsanlar adsız, kütləvi məzarlıqlarda basdırılmağa məcbur edilir. Buna görə də Rusiya Federasiyasında terror qurbanlarının dəqiq sayının hesablanması daha da mürəkkəbləşir. Bir çox işğalçılar insanları Rusiyada filtrasiya düşərgələri deyilən yerə aparırlar. İşğalçının bölmələri Çerniqovu ateşə tutmaqda davam edir. Brovar istiqamətində hücum cəhətlərini tərk etmirlər, lakin itkilərə görə irəliləməyə nail olmurlar. Onlar tədarükləri artırmağa və kəşfət aparmağa çalışırlar. Şəhərin merinin sözlərinə görə, Çerniqov faktiki olaraq hər tərəfdən düşmən tərəfdən mühasirəyə alınıb. Ruslar son günlər qəsdən mülki infrastrukturlara zərbələr endirirlər.